Hazırda ölkədə ictimai siyasi durum hansı vəziyyətdədir və necə dəyərləndirirsiniz bu durumu? Bilirsiniz, ictimai siyasi vəziyyət dedikdə bu biraz geniş anlayışdır və nəzərə alsaq ki, bu koronavirus pandemiyası dünyaya bu pandemiyanın siyasi, iqtisadi, sosial təsirləri eyni zamanda bu proseslərdə proseslərin həm də Azərbaycan siyasətinə və ictimai həyatına təsiri nəzərə alsaq, vəziyyət məncə daha çox müəmmalı, qarışıq, bir qeyri-müəyyən bir vəziyyətdədir Azərbaycan siyasəti də, dünyada olduğu kimi deyə bilərik. Amma hər halda bəlli bir sahələrdə bəlli bir irəliləyişlər var. Məsəl üçün, deyək də, irəliləyiş deməyək, hərəkətliliklər var. Məsəl üçün, bu yaxınlarda biz ona yaxın partiya rəhbərləri yığışdıq, vəziyyəti qiymətləndirdik. Bilirsiniz, hakimiyyət tərəfindən irəli sürülən və sürülən və o istiqamətdə iş gördüklərini qeyd etdikləri bir diyaloq prosesi var, o məsələ var. Və yaxud da ki, bu son zamanlar Dövlət Təhlükəsizlik Xidmətinin korrupsioner məmurlara qarşı apardığı əməliyyatlar var, nazirlərin işdən çıxarılması var, hətta bəziləri haqqında güvəc cinayət işi açılması var, bir də söhbətlər də var. Və ya bütün bu məsələləri götürəndə əslində sakitlikdir demək olmaz, amma qeyri-müəyyənlik var, ümumiyyətlə bir bu qeyri-müəyyənliyin də müəyyənliyə çevrilməsi istiqamətində də addımlar atılmalı deyə düşünürəm. Vəziyyət nisbətən qarışıqdır, belə deyək. Yəni, demək olmaz stabildir və demək olmaz ki, hər şey yaxşıdır. Əksinə, bəzi tərəddüdlər var, bəzi ehtiyatlanmalı olduğumuz nüanslar da var. Bütün dünya ümumiyyətlə bu vəziyyətdədir. Ona görə məncə çox həssas dönəmlər yaşayırıq, belə desək, daha uyğun ifadə olar. Dövlət Təhlükəsizlik Xidmətinin əməliyyatlarına toxundunuz. Bu əməliyyatları necə dəyərləndirirsiniz və sizcə yəni, kifayət edir mi bu əməliyyatlar bu qədər? Bilirsiniz, bu ümumilikdə mən qeyd eləmişəm, bu əməliyyatları təbii ki, müsbət qiymətləndirirəm. Yəni, bunu necə negativ qiymətləndirmək olar ki, bir halda ki, əgər təhlükəsizlik xidməti tutalım korrupsionerləri, rüşvətxorları, vəzifə səlahiyyətindən sui-istifadə edən insanları həbs edirsə və yaxud onları ifşa edirsə, təbii ki, bunu müsbət yanaşmalıyıq və biz də müsbət yanaşırıq. Çünki cinayət əməli törədən şəxsin kimliyindən, siyasi statusundan, mövqeyindən asılı olmayaraq həbs olunmalıdır və cəzasını çəkməlidir. O baxımdan da Dövlət Təhlükəsizlik Xidməti əgər gedir icra başçılarını ifşa edirsə və burada müsbət tərəf odur ki, yəni əməllərimlə birgə təqdim olunur. Yəni o məsələn necə rüşvət alırlar, necə pullar gizlədilir, necə onların o saxlancılarında oğradıqları məbləğlər aşkarlanır filan. Bütün bu məsələlərlə birgə təqdim olunur ictimaiyyətə və ictimaiyyət kimi təbii ki, biz də bunu pozitiv qiymətləndiririk. Hə, amma bu yetərli olacaqmı? Görürük ki, yetərli deyil. Niyə? Baxırıq ki, qonşu rayonda DTX bir həftə bundan qabaq əməliyyat edib, bir icra başçısını həbs edib, bir həftə sonra məlum olur ki, elə ondan Bitişi rayonda, Sərhəd rayondakı icra başçısı da yenə eyni əməllərlə məşğuldur. Yəni, elə bil ki, heç özünə dərs çıxartmır, qorxmur, çəkinmir. Bu da deməkdir ki, bir DTX-nın görə biləcəyi iş deyil. Bu, köklü dəyişikliklər lazımdır. Bu, və yaxud da korrupsiya qarşı prokurorluq yanında idarənin də işi deyil. Bu, sistemi dəyişməlidir. Sistem dəyişilməlidir ki, insanlar axır oğurluqlarını gizlətmək haqqında yox, oğurluq eləməmək barədə düşünürlər. Məsələn, bu həbslərdən sonra məlum oldu ki, bəzi icra başçıları artıq otaqda pul almırlar. Bəziləri evlərində pul almırlar, bəziləri küçədə, məsəl üçün deyək də. Yəni, artıq bunlar oğurlamayaq demirlər. Yəni, bunlar deyək ki, necə oğurlayaq ki, ifşa olunmayaq, izah edə bildim. Yəni, o baxımdan biz bu sistemin dəyişikliyinə nail olmalıyıq. Yəni, bir DTX siyasi iqtidar deyil, Dövlət Təhlükəsizlik Xidmətinin işi dövlətin təhlükəsizliyinin təmin olmasını təmin eləməkdir, belə deyək də, təmin olunmasına nəzarətdir. Amma məcbur olur, baxın, bu rüşvətxorları, nə bilim, müəllimdən pul yığanları, musiqi məktəblərindən pul yığırlar, nə bilim, tikintini yiyirlər, teatr binası tikilməlidir, oradan utanmaz-utanmaz at-qat alırıq deyir, yəni bu terminləri, filanlər. Yəni, mən düşünürəm ki, burada iqtidar bəzi addımlar atmalıdır. İqtidar, yəni hakim partiya, hakim qrup addımlar atmalıdır, yəni siyasi iradə nümayiş etdirməlidir. Amma həbs olanların hamısı Yeni Azərbaycan Partiyasının üzvüdür.
Yani icra başladı. Tabii. Nəinki üzüldülər. Hətta onların müavinləri bilirsiniz də bu məlum oldu ki, mexanizm belə işləyirmiş ki, bir icra başçısı var və icra başçısı adından bütün o üzürsəm tum satanından bina tikəninə qədər pul haqq yığan bir birinci müavin var. Birinci müavinlərin işi gəldiri belə bu Akstavada məlum bir kadr vardı. Ramiz Tatarov. İndi mən də Akstafalıyı bir tərəfimiz. Ya bir tərəfimiz yox, Akstafalıyı. Ona görə məsələn girir əli cibinə, ya bu cibindən çıxır əli, ya bu. Yəni birinci müavin obrazı əli cibindən çıxır, konvert verir, pul verir filan elə. Ya bu birinci müavinlərin hamısı da həmin rayonun yapın sədrləridir. Nəinki üzvlərdir. Məsələn Ramiz Tatarov da Akstava rayon yap təşkilatın sədridir. Eyni zamanda Neftçalı olsun, İmişli olsun. Hamısı yapın sədrləridir. Yəni bu bilirsiniz, bu həm də ondan mən demişəm bir də təkrar edim. Yap özünü partiya kimi doğrultmadı. Yəni Yeni Azərbaycan partiyası artıq çürümüş, belə deyək də o köhnə kafalı insanların bir araya gəldiyi və artıq nəinki özünə, hətta iqtidara belə ziyan verən bir quruluşa çevrilir. Amma Axsafiyə yenidən yapın Kənclər Birliyinə sədri təyin olundu. Yəni və onun son videosu cəmiyyətə bir qədər narazılığa səbəb oldu. Təbii bilirsiniz bu Seymur Orucov mən tanıyıram, çünki mən də o vaxt Gənclər Təşkilatının sədri olanda bu yapın Gənclər Təşkilatının sədri düz sonradan gəlmişdi. Və xüsusi qabiliyyət və bacarığından seçilmədi. Heç bir demək olar ki, yap Gənclər Birliyi heç bir önə çıxan addımlar filan da atmamışdı. Və sonra da bu məlum video bunu ingiliscə, mən də ingiliscə zəif bilirəm, ola bilsin rusca da zəif bilirəm, fransızca da zəif bilirəm, amma hansısa tədbirdə öz dilimdə, hansı dildə rahat danışıram, son dildə danışaram. Yəni illa da 100 nə belə ayıbdır axı, yəni bu adam sabah gedəcək, özlə, məsəl üçün deyək, rayonda kimlərsə təmsil edəcək. O baxımdan mən indidən onu qaralamaq istəmirəm, yəni bir müddət vaxt verməyin tərəfdarıyım adama. 2 ay, 3 ay, amma Akstafa kimi bir rayonda buradan yəni öz hesabına heç nə eləməmiş, yəni qaynata, ata, dayı, əmi, xalaş, bibi hesabına məsəl üçün deyək, haralarasa gələn gəncin nəsə eləyə biləcəyinə inanmıram. Amma hər halda indi şans tanımağın tərəfdarıyam ki, görək nə eləyəcək. Hər halda mənim bütün qovma-qrabalarım, əslim, köküm hamısı Akstafadadır. İndi o fəaliyyətini birbaşa canlı-canlı izləmək imkanım olacaq. Görək, inşallah bir 3 aydan sonra bunun da konvert yığdığı görüntülərə çıxmaz. Mən istəyərim, mövzu üzrə davam edək. Sizin fikrinizcə bu qədər həbslərdən sonra, bu qədər, yəni bunların üzvləri həbs olundu da, yəni Azərbaycan Partiyasının üzvləri həbs olundu, təşkilat sədrləri həbs olundu, yəni niyə istifaya getmirlər? Bilirsiniz, burada istifa mədəniyyəti yoxdur bunlarda. Bu, məsəl üçün, bir Səyavuş Novruzov var bunların bir, nə bilim, orada nədir katibin, icra katibinin, nədir belə bir əcaib ordenləri kimi bir statusu da var, əcaib ordenləri kimi statusu var. Yəni, bu nə olur olsun, çıxıb deyir ki, biz hər şey yaxşıdır, yap güclüdür, biz böyüyük, biz beləyik, biz eləyik, danışırdı özü üçün. Və bir düşünmür ki, qardaş, biz dünənə qədər bu adamları biz təyin eləmişik ora, biz seçdirmişik bu adamları və bu adamların məsuliyyəti bizim üzərimizdədir. Heç olmasa indi bütün partiyanı da buraxmasa, ən azından özümüzün abrəhəmimiz olsun, istifa verək, gedək, çəkilək, oturaq evdə, yeni aşağıdan qalxan da o düşüncəli, yəni Yeni Azərbaycan bu iqtidarı dəstəkləyən gənclərə şans verək, yox, yapışıb qalıblar. Bilirsiniz, burada istifa mədəniyyətinin olmadığının göstəricisidir. Bunlar görməyiblər axı istifa vermək, çəkilmək. Bunlar ancaq oturan vəzifədən istifadə edək, talayaq, çapaq, sonra da deyək ki, bu Nəcibullah verib bu ordeni mənə, bu ordenindən kim verib, bu Rusiya verib, Çeçenistan verib. Xalqın verdiyi ordenanı, xalqa görə nə eləmişsən? Bütün debatlardan da, bütün diskusiyalardan da qaçırlar. O, demişəm mən bir də deyim, o gəmidən sollar qaçan kimi. Qaçan, çıxın da qardaş, bu iqtidar sizə var verib, dövlət verib, güc verib, kreslo verib, düz deyil, sizə status verib. Çıxın müdafiə eləyin də bunları. Müdafiə eləməkdən qaçırlar, gizlənirlər o bir dəliklərdə, sonra da deyirlər ki, biz qardaş, çıxın da bu qədər tənqid var. Bu qədər biz adam tapmırıq, debatlara çıxmalar. Mətbuat adam tapmır ki, müxalifət, iqtidardan adam tapmır ki, müxalifətin qabağına çıxartsın.
2-3 tane danışan adamlar var, onlar da hansı vəziyyətdə de özünüz bilirsiniz. Heç zəncilər açmırlar. Heç statusda, nə deyəcəklər, əsaslandıra bilmirlər axı, bulan gödü ki, uğurasınlar. Hanı və bütün gündə prezidentdən statlar gətirir. Arkadaş, prezident danışdığını biz eşidirik. Sən özün nə deyirsən? Sən de görürüm. Məlahat Həsanova, sən de görürüm. Nə bilim, Tağı Əhmədov. Tağı Əhmədov Yasama rayon təşkilatının sədridir, yapın. Məlahat Həsanova, Nəsim rayon təşkilatının sədridir. Sədavət Vəliyev, Nizami rayon təşkilatının sədridir. Heç eşitmişsiniz, heç bir siyasi bir... Bir söz desinler, bir çıksınlar, bir rəy bildirsinler. Bu deyil, bu deyil, gelmesin sözünü deyil. Ramil Səfərova karşı bir hücum var da, düz deyil. Çıxın müdafiə edin da, çıxın söz deyin da. Avropa bir yandan, daxildeki o 5-ci kolon dediğimiz bir yandan düşüblər bu bizim Ramil Səfərovun üzerine cinayetçi. Haradasınız, niye gizlənmişsiniz? Çıxın da, çıxın söz deyin da. Yani bilirsiniz, bunlardan yap qutarmalıdır. Bunlar o gəminin aşağı dartan yüklər olur. Bunlar artık iktidar için Yenilmezler Partiyası ve onun belə deyək, o vitrini ki var, 20 ildir. Bak, onlar artık bu iktidar için yükə çevirir, dartır bunları bu bataqlığın dibinə. Bunlardan qurtulmaq vaxtıdır artık. Yani başta Səhvuş Novruzov olmaqla bu adların çəkdiklərinin hamısından qurtulmaq lazımdır. Yeni mərhələ istəyiriksə bu köhnə başlardan qurtarmaq lazım. Yeni mərhələyə köhnə başlardan keçmək olmaz, mümkün deyil.